بسم الله الرحمن الرحيم. يا علي يا عظيم يا غفور يا رحيم، أنت الرب العظيم الذي ليس كمثله شيء، وهو السميع البصير. وهذا شهر عظمته وكرمته وشرفته وفضلته على الشهور، وهو الشهر الذي فرضت صيامه علي، وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان، وجعلت فيه ليلة القدر وجعلتها خيرا من 1000 شهر. فيا ذا المن ولا يمن عليك، منا علي بفكاك رقبتي من النار فيمن تمن عليه، وأدخلني الجنة برحمتك يا أرحم الراحمين. بسم الله الرحمن الرحيم. اللهم أدخل على أهل القبور السرور، اللهم أغني كل فقير، اللهم أشبع كل جاعي، اللهم اكسو كل عريان، اللهم اقضي دين كل مدين، اللهم فرج عن كل مكروب، اللهم رد كل غريب، اللهم فك كل أسير، اللهم أصلح كل فاسد من أمور المسلمين، اللهم اشفي كل مريض، اللهم سد فقرنا بغناك، اللهم غير سوء حالنا بحسن حالك، اللهم اقضي عنا الدين وأغننا من الفقر، إنك على كل شيء قدير. بسم الله الرحمن الرحيم. اللهم وفر حظي فيه من النوافل، وأكرمني فيه بإحضار المسائل، وقرب فيه وسيلتي إليك من بين الوسائل، يا من لا
يشغله إلحاح الملحين. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما بقية الله في الغرابين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد نحمده ونستعينه ونستغفره. السلام عليكم جميعا ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم. اللهم أجل فيه نسيبا من رحمتك الوسية واهدني فيه لبركك الساتية وخص بالناصية إلى مرضاتك الجميع بمحبتك يا أمل المشتاقين. İlahi, bugün öz bol rəhmətini mənə nəsib et. Məni öz parlaq dəlillərinlə istiqamətləndir. Məni sənin razılığına bais olan və hər cür xeyri özündə cəm edən əməllərə doğru çək. Məhəbbətinə and verirəm ey şövqlərin istəyi olan Allah. Allah bizləri bu Ramazan ayına xatir günahlarımızı qələmi əfv çəksin, bizi öz dərgahından əliboş qaytarmasın inşallah. Bizi şərr adamlara, pis niyyətli insanlara da möhtac etməsin. Dünənki söhbətimizdə ilahi hökmlərin ləzzəti barəsində danışdıq və söhbət bir yerə gəldi çıxdı ki, bəs Ramazan ayının əhəmiyyəti nədir? İlahi hökmlər barəsində danışdıq və dedik ki, ilahi hökmlər insan üçün bir yük deyil, əksinə onun həyatını nizama gətirir. İlahi hökmü biz yük kimi baxmayaq ki, ibadətdir, bu yükdür. Orucdur, bu yükdür. Buna yük kimi baxmayaq. Gəlin buna həyatımızı nizama gətirən bir şey kimi baxaq. Zatən də elədir. Daxili huzuru bəxş edən bir neymətdir insan üçün. Bu hökmlərini anlayan, sevən, sevərək əməl edən şəxs həm dünyada, həm axirətdə xoşbəxt olur. Bəs Ramazan ayının əhəmiyyəti nədir? Bu ilahi hökmlərin içərisində, ilahi ləzzətin içərisində. Ramazan ayı İslamda ən müqəddəs, ən fəzilətli aylardan biridir. Bu ayda bilirik ki, Quran nazil olub. Oruç tutmaq da müsəlmanlara vacib buyurulub Quranda. Ramazan təkcə ac və susuz qalmaq deyil, həm də mənəvi tərbiyə, nəfsin saflaşması və Allaha yaxınlaşmaq fürsətidir. Ramazana orucluq hakim baxmayaq ki, burada ac susuz qalmalısan. Ramazana sən o kimi baxmayın. Ramazana gəlsən, mənəvi tərbiyə kimi bax, nəfsinin saflaşması üçün bax, Allaha yaxınlaşmaq üçün bax. Sən digər şeylər üçün baxmayın. Ramazana sən gəl bu cür bax. Ramazan ayının əhəmiyyəti nədir bəs? Birincisi deyirik ki, Quranın nazil olduğu aydır bu ay. Bu ay Quran nazil olub. Quran yer üzünə gəlib. Allah Teala Quranı nazil edərək insanlara doğru yönəldib. İnsanları doğru yola, haqq yoluna göndərib. Deyirik ki, Bəqərə surəsi 185-ci ayədə Şəhru Ramazanəl-ləzi unzilə filhil Qur'ani hudən linnəsi. Ramazan ayı elə bir aydır ki, insanlara doğru yol kimi Quran onda nazil oldu. Ramazan ayı elə bir aydır ki, insanlara doğru yol kimi göstərildi. Quran da onda nazil oldu. İnsanlara doğru yol Ramazanda göstərildi. Əlavə də Quran onda nazil oldu. Alimlər deyirlər ki, sən Ramazan ayına orucluq ayı kimi baxmayla, Ramazan ayını sən, bəs orucu niyə vacib elədi Allah? Deyir, ümumiyyətlə insana neymət üz verəndə deyilir ki,
oruç tutsun da. Məsəl üçün biri deyir ki, filan nemət üz tutsa mənə oruç tutacam. Filan dediyim olsa oruç tutacam. Amma ariflər deyirlər ki, əgər nemət sənə üz verdi, gələ oruç tutasan. Oruc nemətə hörmət əlaməti olaraq tutulur. Ramazan ayında bəs oruc niyə vacib oldu bizə? Çün Qur'an adlı nemətin bizə üst tutdu. Biz də ona, o nemətə sadiq qalaraq, o nemətə dərk eləyərək onda oruç tuturuq. Nemətə hörmət əlaməti olaraq oruç tuturuq. Oruc səbr və təqva məktəbidir. Oruc səbir və təqva məktəbidir. Diqqət edin. Oruc nə edir sənə? Səbr yaradır. Ramazan orucu insanın nəfsinə qalib gəlməyə səbirli və təqvalı olmağı öyrədir. İlahi hökmlərin ləzzətinə də bunu qeyd elədik ki, əgər insan nəfsani şeyləri kənara atırsa, Allahla ibadətə başlayırsa, Allahla ibadətə münacata gəlirsə, nədir o? O da ilahi hökmlərin ləzzəti sayılır. Əhəmiyyətində də bunu qeyd edir. Deyir ki, Ramazan orucu insanın nəfsinə qalib gəlməyə kömək edir və səbirli və təqvalı olmağa çağırır. Peyğəmbərimiz buyurub ki, Əl-siyam sabirun və səbabil sabirə əl-cənnə. Deyir, oruc səbirdir, səbrin mükafatı isə cənnətdir. Sözə diqqət edin. Əl-siyam sabirun və səbabil sabirə əl-cənnə. Oruc səbirdir, səbrin mükafatı isə Allahdır. Peyğəmbər orucun nə kimi baxır? Səbir kimi baxır. Səbr edirsən ki, mən bunu atıram kənara. 1 gün, 2 gün, 3 gün eləmirsən. 4 gün, 5 gün, ta 30 gün boyunca səni özünə qaytardı Ramazan. Səbr elədikcə mükafat alırsan. Mükafat bu dünyada verilmir. Mükafat axirətdə verilir. Nə deyir? Axirətdə nə verilir? Deyir, vəl səvabül sabirə əl-cənnə. Səbrin mükafatı isə cənnətdir. Quran-ı Kərimdə məgər Allah buyurmur ki, səbirli olun? Ümumiyyətlə, səbri olmayanın vəfası olmaz. Bunu bir qayda kimi nəzərdə saxlayın. Allah Quran-ı Kərimdə məgər buyurmayıb ki, mən səbr edənləri sevirəm, səbr edənlərə müjdə verirəm. İnnəllahi yuhabbihis sabirin. Allah səbr edənləri sevir. Allah səbr edənlərə dəyər verir. Allah səbr edənlərə, diqqət edin, xüsusi bir müjdə verir. Müjdə nədir? Müjdəni də bax, Peyğəmbərin hədisindən çıxarmaq olur. Quranda deyir ki, İnnəllahi yuhabbihis sabirin. Allah səbr edənləri sevir, onlara dəyər verir, ardıcan biri onlara müjdə verir. Bəli, müjdəha. Müjdə verir. Müjdəni verir. Nə müjdəsi verirsən, ay Allah? Gəlirsən, görürsən, Peyğəmbərin hədisində bu açıqlanır. Əs-siyam-ı sabrun və siyam-ı sabri və cənnə. Oruc səbirdir. O birisi amma Qurandakı ayədir ki, Allah səbr edənləri sevir və ona müjdə verir. Müjdəni nə verirsən, ay Allah? Deyir, səvabül sabri və cənnə. Səbrin mükafatı isə cənnətdir. O müjdəni sənə verdi, cavabını burada açıqladı. Quran-ı Kərimdə bəzən verir cavabı, əsas məqsədin hədisdə açıqladı. Hədis bunu dedi ki, səbrin mükafatı cənnətdir. Müjdənin cavabı, müjdə deyəndə nəzərdə tutulur? Müjdəni biz başqa mənada yoza bilərik. Amma əsas mənası deyir ki, səbrin mükafatı isə cənnətdir. Səbrin mükafatı budur. Digər əhəmiyyəti nədir? Deyir, günahların bağışlandığı aydır bu ay. Ramazan tövbə və bağışlanmaq ayıdır. Ramazan gözəl bir fürsətdir. Keçən söhbətlərimizə demişdik. Bunu yenidən açıb demək istəmirəm. Həm də vaxtınızı almaq istəmirəm. Ramazan tövbə ayıdır, bağışlanmaq ayıdır, istiğfar ayıdır. Çalışdığınız qədər tövbə eləyin. Niyə tövbə eləyəsiniz? Keçmişdə elədiyiniz günahlara, xətalara, elə indicə o günahlara eləyirsə, ona tövbə eləyin. Niyə? Çünki Ramazan böyük bir fürsət verilir. Eləmirəm də, gələn Ramazan eləyərəm. Nə bilirsən sən gələn Ramazanı sağ çıxacaqsan yoxsa yox? İndi tövbə elə indicə tövbə elə. Nə Allah bilməmişəm. Peyğəmbərimiz buyurub ki, kim Ramazan ayını imanla və savabını Allahdan gözləyərək oruç tutarsa, onun keçmiş günahları bağışlanar. Yəni, Ramazan ayını imanla və savabını Allahdan gözləyərək, məsələn, savabın orucu tutursan, sən ki, filan savab veriləcək, mən o səbəbdən tuturam. Sən o savabı gözlə, Allah sənə nə vaxt verəcək? Deyir, Buxari
kitabında var. Bu bir də Müslim kitabında bunlar qeyd olunur, bu hədis. Keçmiş günahları bağışlanar. Qədir gecəsinin olması bir də, Qədir gecəsinin olması biz ilahi ləzzətlərdə demişdik. Ramazan məsəl üçün deyilir ki, İnnə ənzəlnahu fi leylətil qədr. Biz Quranı Qədir gecəsində nazil eləmişik. Mübarək gecədə, gözəl bir gecədə. Və mə ədrəkə mə leylətul qədr. Sən nə bilirsən ki, Qədir gecəsi nədir? Və mə ədrəkə mə leylətul qədr. Leylətul qədru xeyrun min əlfi şəhr. Qədir gecəsi 1000 aydan daha xeyirlidir. 1000 aydan daha gözəldir. Bu gecədə edilən dualar, ibadətlər xüsusi qəbul olunur. Ramazanın bir əhəmiyyəti də budur. Qədir gecələri. Nə olub Qədir gecəsində? Quran nazil olub. Və mə ədrəkə mə leylətul qədr. Sən nə bilirsən ki, Qədir gecəsi nədir? Qədir gecəsi 1000 aydan üstündür. Tənəzzəlu mələikətə və ruhu fiha bi izni rabbihim min kulli əmr. Bu gecədə edilən dualar, ibadətlər xüsusi qəbul olunur. Sonrakı nədir bəsdir? Rəhmət və bərəkət ayı var. Əhəmiyyətindən bir də bunu qeyd edilir. Ramazan insanları birliyə və yardımlaşmağa təşviq edir. Elə deyil. Ramazan ayında çalışırsan ki, mömin qardaşına kömək eləyəsən. Mömin də olmasa, kafir də olsa, gedirsən sizə kömək eləyəsən. Allah buyurur ki, kafirdir. Nə olsun kafirdir? Qapı döydü, çağır. Və yaxud Ramazan şəhərinə daxil oldu həmin o kafir. Deyir, qonağı kafir də olsa, sən onu qəbul etməlisən. Çünki o artıq kafir deyil, sənin qonağındır. Oruç tutanlar, yoxsulların halını daha yaxşı anlayır bu ayda. Və sədəqəyə daha çox önəm verirlər. Artıq oruçsan, açsan, sussan, acın qədrini bilirsən, susun qədrini bilirsən, eyni ilə evdə olan neymətin qədrini bilirsən. Ramazan olmayanda evdə olan yeməklərə mız qoyurdun. Deyirdin, bu nədir, istəmirəm yemək. Amma ac qalan var idi, onu sən başa düşmürdün, anlamda. Amma Ramazan ayı sənə bunu öyrədir və sədəqəni çıxartmağı sənə öyrədir. Deyilir, cənnət qapılarının açıldığı aydır bu ayda. Hədislərdə buyurur ki, Ramazan ayında cəhənnəm qapıları bağlanar, cənnətin qapısı açılar. Cəhənnəmin qapılarına qıfıl vururlar, cənnətin qapıları açılır Ramazan ayında. Hədisdə bildirilir ki, Ramazanda cənnət qapıları açılır, cəhənnəm qapıları bağlanır və şeytanlar zəncirlənir. Bu, ibadət etmək üçün də böyük bir fürsətdir insanlar üçün. Böyük bir fürsətdir. Gərək bu insanlar bunu dəyərləndirsinlər. Nəinki bunu əldən buraxsınlar. Ramazan ayı müsəlmanlar üçün mənəvi yüksəlişdir. Bağışlanma və xeyirxah əməllərlə dolu bir aydır bu ay. Bu ayda ibadətə, sədəqəyə və yaxşılıqlara daha çox diqqət yetirmək hər bir müsəlmanın vəzifəsidir. Allah bu ayda çıxartdığımız sədəqələri bizdən qəbul etsin. Elədiyimiz yaxşılıqları Allah mükafatını bizə axirətdə cənnətlə müjdələsin inşallah. Bu ayda etdiyimiz ibadətləri, itaətləri, tutduğumuz orucu da Allah bizdən öz də Allahlığı xatir qəbul etsin inşallah. Allah hamd verə izzət cəlalına ki, bizi həqiqi Ramazan ayında oruç tutanlardan qərar versin inşallah. Allahümmə inna nəsəluka mədərrub bismikəl əyasil əkrəm əl-əcəlləl əkrəm. İlahi əllərimizi naimiyeti qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi pərvərdigara Peyğəmbər və alı Peyğəmbər hörmətinə bu məclisləri, bu söhbətləri, zülmətli qəbr elimizə çıraq qərar ver. İlahi pərvərdigara 14 məsum hörmətinə bizim müşkillərimizə həlli asan elə. 14 məsumun bu dünyada ziyarət üqbadı şifaətin bizlərə nəsib elə. Bizləri Kərbəlayı olmamış bu dünyadan qəbr evinə aparma. Nəcəb, Məkkə, Mədinə, Həcc, Ümrə, Məşhəd ziyarətlərin bizlərə nəsib elə. Xəstələr var, nəzərdə olan xəstələr, onlara şəfa ver. İlahi pərvərdigara işi olmayanlara iş nəsib elə, övladı olmayanlara övlad nəsib elə, evi olmayanlara ev nəsib elə, libası olmayanlara libas əta elə. İlahi pərvərdigara qərib yerdə olanları sən özün səhv və səlamət mənzillərinə, vətənlərinə qaytar. Əsillikdə olanları sən tezliyinə azad elə. Dustaq həyatında olanları tez bir zamanda qapısını açıb ailələrinə qovuşdur. Səngərdə düşmənlə üzə dayanan cavan qardaşlarımızı yerin göyün bəlasından uzaq elə.
İlahi Pərverdigar, dünyadan köçənlər, ustadlar, müəllimlər hamısını qəriq rəhmət elə. İlahi Pərverdigaram, müşküllərimizin, xətalarımızın, günahlarımızın üzərinə qələmi əfv çək. Bizi tövbə etməmiş, bağışlamamış qəbr evinə aparma. Qəbrin sıxıntılı gecəsində, ilk günündə sən özün bizim yanımızda ol günan. İlahi Pərverdigaram, Qur'anın nurunu, Qur'anın işığını zülmətli qəbr evimizə çıraq qərar ver. İlahi Pərverdigar, qəbr əzabından sən bizi uzaq elə. İlahi Pərverdigar, zehnimizə gəlməyən duaları ilə bu dualarla bahəm qəbul elə. Zəmanə imamının zuhurun təcil qərar ver. O ağanın zuhuru zamanı hamımıza görməyi nəsib elə. Assalamu aleykum və rəhmətullah. Salavat zikr eləyək. Allahümmə salli ala Muhammed və ali Muhammed.